Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müharibə veteranları üçün yeni güzəşt müəyyənləşir. Bu, Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılan təhsil haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Layihəyə əsasən peşə təhsili müəssisələrində müharibə veteranı adı alınmış şəxslərin ödənişli əsaslarla təhsil aldıqları müddətdə təhsil xərclərinin dövlət büdcəsinin vəsaiti hesabına ödənilməsi təklif edilir. Qanun layihəsi səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib.